Elxan Elatlı, Qambay Qasımlının xəfiyyələri, dedektiv roman. Gündüz saat 11 radələri idi. Səyyad meşəsindən keçən asfaltla Diktəpə kəndi istiqamətində gedən Honda birdən-birə sağa dönüb Aydoğan dağının ətəklərinə qalxan torpaq yola çıxdı. Sükan arxasında əyləşmiş Seldan artıq buraları yaxşı tanıyırdı. Qız yenə dizləri sökük cins şalvarda və bu dəfə dairəvi boğazlı, nazik göy sviterdə idi. Qısa, hamar saçlarını arxada rezinlə yığıb başına uzun günlüklü şapka qoymuşdu. 5-6 dəqiqədən sonra avtomobil üçün son dayanacağa, Cəsəltəpəyə çatıb durdular. Qız yerə düşüb arxada əyləşmiş Qasımlıya, bundan oyana piyada gedəcək dedi. Polkovnik də maşından çıxıb əvvəlcə Cəsəltəpəyə, sonra isə bütün ətrafa nəzər yetirdi. Ayağında idman ayaqqabısı, əynində oteldə geyindiyi günlük idman kostümü vardı. Seldanın qənaətinə görə bu sərbəst geyim öz bədən formasını ideal səviyyədə qoruyub saxlamış. Həmişəki kimi tərtəmiz tərəş etdiyi üzündən gümrahlıq və qətiyyət yağan müəlliminə çox yaraşırdı. Yenə o dilləndi. 80-85 il bundan əvvəl Səlvina zərinə yemək gətirərkən atını həmin bu təpənin üstündə bağlayırmış ki, qaçaq Mustafa Qartal zirvəsində onu görüb tanısın. Həmin zirvə baxın, oradaymış. Sonradan uçub dağlaraq yox olub. Aydoğan dağının hazırki ən yüksək sirvəsindən də xeyli yuxardakı boşluğu göstərən qız sanki Qasımlıya göyün üzündə süzən seyrək bulutların şan verirdi. Açığını deyim ki, tarix məni o qədər də cəlb eləmir. Bəlkə də ona görə ki, onun barəsində daha çox başqalarının yazdıqlarına, dediklərinə inanmaq məcburiyyətində qalırsan. Qasımlı təpənin ətəyində gəzişərək danışırdı. Onu addım-addım təqib edən Seldan gördü ki, müəlliminin aşağı əyilib nəyəsə diqqətlə baxır. Sonra o daha qabağa gedərək bir alçaq yemişən kolunun yanında dayandı. Orada nə gördüsə, başını qaldırıb qızın yanına çağırdı. Gəl bax, burada bu yaxın vaxtlarda bir at bağlanıb. Ayaq izlərinin saxlandığını, sıxlığından bunu demək çətin deyil. Və mənə elə gəlir ki, bu izlər heç də Səlvinas xanımın atının izləri deyil. Ərşadın atının izləri ola bilər. Müəlliminin yumoruna gülümsəyən Seldan cəld dilləndi. Yəqin ki, Polkovnik onun fikirlərini qismən təsdiqlədi. Aydoğan meşəsi qoruq olduğu üçün bura atla gələn və atını belə açıq yerdə hörükləyən adam yalnız meşəbəyi özü ola bilər. Seldanı bugün səhər saat 9:30-da Qasımlı yuxudan oyatdı. Gecə oteldə yatmadıqları üçün narahat olubmuş. Elmar isə nömrəsində yox idi. Deyəsən, heç bu gecə otelə gəlməmişdi. Ona zəng vurdu. Bütün gecəni bir dəqiqə belə uyumayan Elmar polis şöbəsində, sahib müəllimin yanında idi. Bölmə rəisinin oğlunu hələ tapa bilməyiblərmiş. Qasımlı elə qapının ağzından onu 10-cu mərtəbədəki restoranda gözlədiyini deyərək getdi. Bu gecə cəmi 4 saat yata bilmiş Seldan tələsik geyinib bir mərtəbə yuxarı qalxdı. Birlikdə səhər yeməyini yiyərkən bu gecə başlarına gələnləri bir-bir müəlliminə danışdı. Bu zaman meyitin cibindən bloknotu uğurladığını da gizlətmədi. Gecə otelə qayıdan kimi yatağına girməzdən qabaq ilk kişi həmin bloknotdakı qeydləri oxumaq olmuşdu. Təəssüf ki, orada maraqlı bir şey yox idi. Beydullanın adı başda olmaqla qanunsuz ov edənlərin kiçik siyası, bəzi nadir ağacların koordinatları və s. Onu dinləyən polkovnik başını buladı. Nə qəl etmisən? Müstəntiq işi məhz həmin bloknotun yoxa çıxması üzərində quracaq. Və sən bununla istindakın gedişini tamamilə səhv istiqamətdən yönəltmiş olacaqsan. Seldan günahını etiraf etdi. Heç bilmirəm necə oldu ki, onu götürdüm. Yəqin, qatilə hamıdan əvvəl tapmaq istədiyimə görə. İndi nə edəcək? Bəlkə bu bloknotu aparıb Firidun müəllimə verək. Yox, Qasımlı bir qədər fikirləşəndən sonra etiraz etdi. Elə etsək, prokuror mütləq xəbər tutacaq və bundan Mahirə zərbə vurmaq üçün istifadə edəcək. Qoy səndə qalsın. Heç olmasa oradan nə söyrənə bildin? Bloknotda Aydoğan qorğunda qanunsuz ov edənlərin siyasi var. Ərşadı onlardan biri öldürmüş olsaydı, ciblərini axtarıb bloknotu götürərdi. Sənin oxuduğun siyahıdakı adamların meşədə qanunsuz ov etdiklərini kənd samatı da, saha müvəkkili də bilməmiş olmaz. Həmən adamları şöbəyə aparıb istindaq edəcəklər. Bilirsən niyə? Məhz onlardan şübhələnəcəklər, yalnız bloknotun yoxa çıxmasına görə.
Müstəntiqlərin ağlına belə gəlməyəcək ki, həmin bloknotu meydin cibindən polis leytinantı Seldan Ayazlı uğurlayıb. Bağışlayın, qanbay məllim, deyə qız başını aşağı saldı. Bir də belə şey eləmə. Eləmərəm. Sahibin telefonuna gələn mesajdan söhbət açanda məşhur cinayət axtarış eksperti başını təəssüflə illəyib dilləndi. Deməli, Elmar ona görə hələ də otelə qayıtmayıb. Bəli, o bu saat polis şöbəsindədir. Əgər Əlixanovun oğlu öldürülübsə, deməli, dostun özünə məşğuliyyət tapmış oldu və artıq sənin işinə qarışmayacaq. Hə, Seldan gülümsədi. Bir-birinə dəxli olmayan iki ayrı cinayət işi. Qoy, Elmar sahib müəllimin oğlunun qatilini axtarsın, mən isə kənddəki qətlin təhqiqatı ilə məşğul olacaq. Baxaq görək, hansımız daha tez uğur əldə edəcək. Buyurun, əlinizdən gələn edin. Ehtiyac olduğu halda mən də sizə kömək edəcəm. Biz bazar günü günortadan sonra buradan çıxacağıq ki, növbəti həftənin birinci günü səhər işə çıxasınız. Əlbəttə o vaxta kimi təhqiqatı bitirib qatilləri tapma qağlabatan görünmür. Lakin ciddi çalışsanız, nəsə uğur əldə edə bilərsiniz. Mənə də elə bu lazımdır. Baxaq görək mənim xəfiyyələrim nəyə qadirdilər. Burada anı olaraq gülümsəyib tez də ciddiləşdi. Ancaq çalışın rayonda öz söz söhbətə səbəb olub Mahirə problem yaratmayasınız. Prokurorun meşədəki təhqiqatda sizin iştirakınıza narazılıq etdiyini özün dedin. Çalışın ki, onun gözünə görünməyəsiniz. İşinizin ən çətin tərəfi də elə bu olacaq. Siz burada rəsmi təhqiqatçılar deyilsiniz. Nə etsəniz, kənarda müdaxilə edəcəksiniz. Sizə uğurlar diləyirəm. Bu yerdə Seldan dayana bilməyib zarafat etdi. Deməli, bugündən Elmarla mənim aramda yarışa start verildi. Görək Ərşadın qatili tez tapılacaq, yoxsa sahibin oğlunun. Seldan səhər yeməyini bitirən kimi Aydoğan dağındakı hadisə yerinə gedib oranı bir daha tədqiq etmək istədiyini bildirdi. Qasımlı onu tək buraxmaq istəmədi və qərara gəldi ki, ora birlikdə getsinlər. Honlanın Keçəltəpədə qoyub çığırla piyada qalxmağa başladılar. Qız qabaqda, Qasımlı ondan arxada gedirdi. Yol enlənəndə isə yanaşı addımlayırdılar. Qasımlı öz dəyişməz xarakterinə sadiq qalaraq susurdu. Seldan isə məşhur cinayət eksperti ilə Polis Akademiyasındakı ilk tanışıqlarını yada salmışdı. Eşdi ki, bugünkü mühazirəni akademiyada rəsmən işləməyən, kənardan dəvət olunmuş məşhur kriminalist, hüquq elmləri doktor oxuyacaq. Tənəffüs bitdi və digər kursantlar kimi o da yerində oturaraq auditoriyaya daxil olacaq şəxsi maraqla gözləyirdi. Qanbay Qasımlı düz vaxtında gəldi. Əynində tünd göy kostyum, mavi köynək və qara qalustuk vardı. Üzü tərtəmiz taraş olunmuş, saçları səliqə ilə yana daranmışdı. Qara düfülləri par-par parıldayırdı. Olduqca ciddi və tutqun görkəmi vardı. Seldana elə gəldi ki, bu adam ömür boyu bir dəfə də gülməyib və bundan sonra da heç vaxt gülməyəcək. Kursantları qısaca və quru şəkildə salamlayıb özünü təqdim etmədən mühazirəyə başladı. Ən maraqlısı isə bu idi ki, kursantlar bu quru adama diqqətlə qulaq asırdılar. Zəngin vurulmasına düz 5 dəqiqə qalmış mühazirəsini bitirdi və auditoriyaya göz gəzdirib, sualı olan varmı deyə soruşdu. Seldan tərhal ayağa qalxdı. Kursant Seldan Ayazlı, müəllim, siz qeyd etdiniz ki, təhqiqatçı əldə edilmiş faktları yalnız məntiqi süzgəsindən keçirəndən sonra qəbul etməlidir. Lakin, fakt dediyimiz şey doğruluğu sübuta yetirilmiş bilik, həqiqət demək deyilmi? Onun məntiqi süzgəsindən keçirmək bizə nə verə bilər? Axı, biz gündəlik həyatda məntiqə uyğun gəlməyən faktlarla da qarşılaşırıq. Doğrudur. Fakt sübuta yetirilmiş bilişdir, Qasımlı dedi. Lakin deyin görək sübutlar necə toplanır? Seldan dərhal cavab verdi. Sübutlar əsasən şahid ifadələrindən, maddə dəlillərdən, ekspertlərin rəylərindən və istintaq məhkəmə hərəkətləri haqqında protokollardan toplanır. Aha, Qanbay müəllim gülümsədi. Sizin saydıqlarınız bir hakim üçün faktı müəyyənləşdirmək və hökm çıxartmaq üçün əsas sayıla bilir. Qanunlar onlara öz məntiqləri ilə hərəkət etməyə icazə vermir. Mən isə həqiqi təhqiqatçıdan, istedadlı xəfiyyədən danışıram. Təhqiqat aparan şəxs faktı müəyyənləşdirərkən nəzərə almalıdır ki, şahidlər yanlış ifadə verə bilərlər. Maddi dəlil aldadıcı ola bilər. Ekspert və təcrübəsizliyindən və başqa neqativ səbəbdən səhv rəy verə bilər. Nəhayət, rəsmi protokollar saxtalaşdırılmış ola bilər. Baxın, bu zaman məntiq köməyə gəlir.
əyləşə bilərsiniz. Daha kimi sualı var. Mühazirə vaxtı sona çatdı. Qasımlı çıxıb getdi. Və Seldan onu bir aydan çox görə bilmədi. Sonra məlum oldu ki, sirli bir cinayətin araşdırılması üçün Rusiyaya dəvət edilibmiş. İkinci dəfə onu yenə auditoriyaya daxil olarkən gördü. Bu dəfə boz kostyum və beyaz köynək giymişdi. Sumağı rəngdə kalstuk vurmuşdu. Dərhal mühazirəsinə başlayıb, zəngə 5 dəqiqə qalmış bitirdi və kimin sualı olduğunu soruşdu. Seldan bütün mühazirə boyu oturduğu partada gizlincə saqqı çeynəyə-çeynəyə pərəstişlə Qasımlı müşahidə etmiş, nə zamansa cinayət axtarış işində onu kimi ad çıxaracağını düşünüb xəyallar qurmuşdu. Mühazirəni diqqətlə dinlənmədiyi üçün verməyə sual da yox idi. Onun düz arxasında əyləşən Namiq qalxıb özünü təqdim edərək sual verdi. Kursant Namiq Məmmədli. Müəllim, siz dediniz ki, şübhəli birini uzun müddətli müşahidə altında saxlayanda, onu uzaqdan müşahidə etmək, yanında olmaqdan bəzən də daha effektli nəticə verir. Bunu bir qədər aydın izah edə bilərsiniz? Əlbəttə, Qasımlı cavab verdi. Siz qarşınızda əyləşmiş kursant Seldan Ayazlı ilə mənimlə müqayisədə dəfələrlə yaxın məsafədə olsanız da, arxa tərəfində mövqe tutduğunuz üçün onun bütün mühazirə boyu gizlincə saqqı çeynəməsindən xəbərsizsiniz. Mən isə bunu uzaqdan görə bilirəm. Kursantlar gülüşdülər. Seldan isə heç də pərt olmadı. Qasımlının onun ad və soyadını indiyənə dək yadında saxlanması qıza xoş gəlmişdi. Bu onun üçün qürur verici idi. Sonra Qasımlı onlara daha bir neçə dəfə mühazirə oxudu. Nəhayət, Seldan akademiyanı bitirdikdən bir ay sonra məşhur xəfiyyə ilə şəxsən tanış olmaq şərəfinə də nail oldu. Elmarla parkda gəzərkən onu görüb yaxınlaşdılar. Qasımlı onları qırmaya belə parkdaca bəzi suallara cavab verdi. Sonradan üslükdə olan bu görüşlər davam etməyə başladı. Polis bölməsində işə düzələndən sonra əvvəlki kimi tez-tez görüşə bilməsələr də, indi artıq əlaqələr möhkəmlənmişdi. Müəllimindən telefonla da hal əhval tuta bilirdi. Məlum olanda ki, insanlara o qədər də yovuşmayan, təkliyə adət etmiş Qasımlının telefon nömrəsini bilən 6 nəfərdən biridir, bu Seldana xüsusi sevinç və qürur bəxş etmişdi. Hətta bir-iki dəfə məşhur xəfiyyənin mənzilində də oldu. Həyat yoldaşı ilə söhbət etdi. Balaca Aqil ilə xoş vaxt keçirdi. Qasımlının həyat yoldaşı Nilufər xanım gözəl, ağıllı, həm də mehriban bir qadındır. Seldanı həmişə maraqla dinləyir, həyatda ilk dəfə polis qızla tanış olduğunu gizlətmirdi. Qambay müəllimlə Nilufar xanımın bir-birinə hörmətlə yanaşması Seldana xoş gəlir. Hətta içində onlara qarşı bir qibdə hissi də baş qaldırırdı. Düşünürdü ki, əsl ideal ailə belə olmalıdır. İkinci dəfə bu mənzildə olanda tanınmış qəzət redaktoru Neymət Sabirlinin həyat yoldaşı Fədayə xanım da oradaydı. Çıxanda birgə çıxmalı oldular və yolda Fədayə xanım bu ailə barədə ona bəzi şeyləri danışdı. Sən demə, bu onların hər ikisinin ikinci evliliyiymiş. Qambay müəllimin sevib evləndiyi Olqa adlı həyat yoldaşını və körpə qızını Moskvada qətri ediblərmiş. Nilufar xanımın da sevdiyi olan hansısa qəzada həlak olandan sonra biri ilə ailə qurmuş, yəni bəxti gətirməmişdi. Bunları eşidən Seldan çox üzüldü. Üçüncü dəfə Qasımlı mənzilində olanda buradakı ər-arvat münasibətləri ona artıq başqa cür görünürdü. İndi ona elə gəlirdi ki, Qasımlı yalnız yüksək mədəniyyətinə görə Nilufar xanımla belə alicənab davranır və bir ailə başçısı kimi üzərinə düşən vəzifəni vicdanla yerinə yetirməyə çalışır. Sevgiyə filan o qədər də inanmır. Seldana görə, müəyyən yaşdan sonra hər bir insanın mütləq qarşılıqlı hörmətə və vicdana söykənən bir ailəsi olmalıdır. Təxminən elə Qambay müəllimin ailəsi kimi. Birinci diş çığırı başa çıxandan sonra dayanıb nəfəslərini dərdilər. Seldan durduqları yerdən, dağın ətəklərinə bir qədər uzaqda görünən səyyat meşəsinə baxıb ürəkdən ah çəkdi. Buranı ilk görəndə mənə Kəlbəcəri xatırlatdı. Elə indi də. Yəqin oranı şəkildə görmüsən, Qasımlı dedi. Şəkillərdə, televizorda, bir deyik ularımda. Ancaq qəribə də olsa mənə elə gəlir ki, orada çox olmuşam. Bu gen yaddaşıdır, nədir anlamıram. Bəlkə atamın gözlərindəki daimi Kəlbəcər, kədəri. Anamın Kəlbəcəri xatırladarkən axdığı göz yaşları oranı mənə belə doğmalaşdırıb. Ancaq məncə səbəb tək bunlar deyil. Fuadla mən körpə vaxtı tez-tez xəstələnirikmiş və anam bizə həmişə yaşlı bir pediatrın yanına aparırmış. Axır bir gün soruşub ki, doktor bunları niyə belə edirlər axı? Həkim də deyib ki, uşaqlarınız Bakının havasına, suyuna alışa bilmirlər. Anam təəccüblənib.
Fuat Kəlbəcərdi anadan olub. Bunu anladım. Ancaq Seldən Bakıda doğulub axı. Həkim başını bulayıb deyib. Ay Zəhra xanım, bu tifil uşağı dünyaya gətirən Azər müəllimlə siz deyilsinizmi? Siz nəsillikdə Kəlbəcərdə yaşamısınız axı. İnanırsınızmı, Qambay müəllim yadıma düşəndə hirsimdən az qalıram partlayam. Axı, nəyə görə min illər babalarımın, nənələrimin yaşadığı o yerlərdə indi düşmənlər gəzir? Bizi nəyə görə torpaqlarımızdan qovub çıxartdılar? Kəlbəcərlilər indi Azərbaycanın hər yerinə səpələniblər. Heç insafdır bu. Bu rayonda Kəlbəcərli var. O rayonda var. Hər rayonda demək olar Kəlbəcərli var. Yenə dağ rayonları düşənlər yayda bir təhər nəfəs ala bilirlər. Bəs aran rayonlarının isti çöllərində yaşayanlar neynəsinlər? Axı, o yazıqlar alışmayıblar belə isti yerlərə. Çoxunun rəyi dözmür. Vaxtsız ölüb gedirlər. İstidən və yurt həsrətindən. Doğru deyirsən, qızım. Qasımlı başını kədərlə tərpətdi. Kəlbəcərlilərinin bugünkü durumu dünyanın haqsız dünya olduğuna daha bir sübutdur. Ananənəmin bacısı Ədilə nənə Yevlaqda su deyə öldü. Ona verməyə bir qaşıq su tapılmadı. Çünki öz kəndlərinin suyundan istəyirmiş. Bunu deyəndə Seldanın gözləri doldu. Ananənəm isə kənddəki evini tərk etmək istəməyib. Erməni gülləsindən ölüb. Hərdən düşünürəm görəsən, bu iki bacının hansının faciəsi daha böyükdür. Və qərara gəlirəm ki, əslində Ədilə nənəmin. Qasımlı əlini asadan onun çiyinə toxundurdu. Bununla qıza təskinlik vermək istəyirdi. Yenidən yola düşdülər. Kəlbəcərlilər barədə eşitdiklərimdən qənaətim belədir ki, onlar saf ürəyi təmiz və mehribandırlar. Polkovnikin söhbəti davam etdirdi. Bu da yəqin o yerlərin təbii mühitindən irəli gəlir. Keçmiş qonşum Neymət Sabirli deyir ki, Kəlbəcərdən istedadlı alimlər, şairlər, vəkillər, hüquq mühafizə orqanları əməkdaşları çıxıb. Ancaq ümumi götürəndə bu rayon cəmatının əksəriyyətindən bir uşaqlıq, saflığı, təmizliyi var. Hə, doğru deyir. Seldan kədərini unudub gülümsədi. Oranın ucqar kəndlərində yaşayan, ömründə kənddən kənara ayaq basmayan insanlar barədə o qədər məzəli əhvalatlar, lətifələr var ki, həm də bunları özləri danışırlar. Mən şəxsən çoxunu öz atamdan eşitmişəm. Özünə gülməyə bacarmaq böyüklük əlamətidir, Qasımlı dedi. Sabir də, Mirzə Cəlil də elə ona görə böyüklüyünün ən yüksək zirvəsindədirlər ki, özlərinə gülməyə bacarıblar. İstərsiniz o əhvalatlardan birini sizə danışım. Həmişəki kimi şən əhvalı özünə qayıtmış Seldən soruşdu və cavab almadan danışmağa başladı. Bizim kəndlərin hansındasa yaşlı bir kişi Rusiyanın ən uzaq şəhərinin birində əsgəri xidmətdə olan kiçik oğluna baş çəkməyə gedirmiş. Böyük oğlu bunu Bakıda qatara mindirib Kəlbəcərə qayıdır. Kişi gedib həmin Rus şəhərinə çatanda bəxtindən bir Azərbaycanlıya rast gəlir. O, bu kişiyə kömək etmək istəyir. Deyir ki, burada hərbi hissə çoxdur. Oğlunun adresini ver, axtarıb tapaq. Və burada məlum olur ki, evdən çıxanda adres götürmək kişinin ağlına belə gəlməyib. Onda həm yerlisi bunu kənddəki oğluna teleqram vurub adresini öyrənməsi üçün posta aparır. Deyir ki, cavab gəlinə kimi bizdə qalarsan. Kişi Kəlbəcərdə qalmış oğluna belə bir teleqram vurur. Oğul, yaz görək qardaşının adresini bilirsənmi? Sonra da Azərbaycanlının evinə gedib teleqramın cavabını gözləyirlər. 5-6 gün keçir. Nəhayət böyük oğuldan cavab teleqramı gəlir. Seldən bura çatanda ayaq saxlayıb gülməyə başladı. Sizcə orada nə yazılsa yaxşıdır, Qambay müəllim? Onun maraqla dinləyən Qasımlı çiynini çəkdi. Yəqin ki, qardaşının ünvanın yazıbmış. Yox, Seldən gülüşünü bir tərbə ox dedi. Orada cəmi 3 kəlmə varmış. Hə, dədə, bilirəm. İlk dəfə idi ki, Qaraqabaq müəllimini belə gülən görürdü. Gəlib Ərşadın vurulduğu kisi talaya çıxdılar. Seldən gənc meşəbəyinin vurulandan sonra yıxılıb qaldığı yeri daha sonra telefonda saxladığı fotoları parkovnikə göstərdi. Qasımlı fotolara diqqətlə baxdı. Deyirsən, sağ çiyninin nahiyəsindən vurulmuşdu. Bəli, yalnız bir yara vardı. O da həmin yerdə. Mərhum yəqin ki, dərhal ölməyib, qanaxmadan keçinib. Bəli, mən də elə düşünürəm. Cinayət axtarış eksperti ətrafına boylandı. Bu üçün təhqiqatını mən aparacağıma görə, gəldiyim qanaətləri çəkinmədən sənə deyə bilərəm. Deyin, Qambay müəllim, Seldən sevindi. Bununla öz təcrübəsiz xəfiyyənizə kömək etmiş olarsınız. Həm də xahiş edirəm, Elmara yox, mənə kömək edin.
İstəyirəm ki, o sahib müəllimin oğlunun qatilini tapana kimi mən Ərşadın qatilini tapım. Niyə sənə kömək edim ona yox? Qasımlı qızı sınacı nəzərlə süzdü. Hər ikiniz mənim xəfiyyəm deyilsinizmi? Birincisi ona görə ki, mən sizi daha çox istəyirəm. İkincisi isə mənim apardığım təhqiqat Elmarınkindən çətindir. O işdə polis Mayrunun oğlunun öldürülməsi güman edilir. Bütün polis və prokurorluq başqa işlərini atıb qatil axtaracaq. Burada isə meşədə günahsız bir gəncin sirli qətlindən söhbət gedir. Həm də bu gəncin elə bir güclü arxası dayağı yoxdur. Yaxşı, anladım. Qasımlı gülümsədi. Düşüncələrimi səninlə bölüşəcəm. Bu oğlan böyük ehtimalla ovçular öldürməyib. Sırağa gün, yəni ayın 9-unda səhər saatlarında Ərşad indicə maşını qoyub gəldiyimiz Kəsəltəpədə bir ya iki adamla görüşüb və bura onlarla birlikdə gəlib. Bunu nəyə sən hökm edirsiniz? Biz orada çolluğa bağlanmış atın sıx ayaq izlərini gördük. Onlar təzə idi. Deməli, Ərşad atını orada çola hörükləyərək qətlə yetiriləcəyi bu yerə piyada gəlib. Əgər tək gəlsəydi, atı ilə gələrdi. Doğrudur, incə keçib gəldiyimiz cığırların bəzisi sərt yoxuşludur. Lakin, göründüyü kimi bura atla rahat gəlmək üçün başqa daha dolayı yollar olmamış deyil. Bu zaman bədən hissəsi ağ, başı isə qara olan bir it talada göründü. Boynunda xalta var idi. Dayanım onlara baxırdı. Seldan özünü saxlaya bilməyib, Ərşadın iti, Tarzan deyə çığırdı. Onun səsindən ürküb qaçan it sıx çollukların arasına girərək yox oldu. Fikir verdin mi? Qasımlı itin qaçıb getdiyi səmtə baxaraq asıdan dilləndi. O axsa ayırdı. Sahibi vurulanda it yəqin ki qatilə hücum edib və qatil ona ateş açıb. Seldan heyrətləndi. Düz deyirsiniz, qamay müəllim, kənd adamları iki güllə səsi eşitmişdilər. Gəl ətrafa baxaq. Parkovnik təklif etdi. Zənnimcə, buralarda daha bir talaya rast gələcək. Ancaq şərqə tərəf getmə. Ayağın sürüşər, birbaşa dərin uçuruma gedərsən. Tala? Bəli, burada bir gizli tala olmalıdır. Nədən bilirsiniz? Çünki gəzdiyimiz bu iki talada Mustafa'nın qəbrini görmürəm. Sən demişdin axı, ilk axtarışda Ərşadı tapa bilmədiyimiz, onun haradasa qəbrin yaxınlığında vurulduğunu göstərir. Mən Aydoğan meşəsində bir-birindən uzaqda iki gözdən iraq gizli yerin ola biləcəyinə inanmıram. Dayandıqları bu kiçik tala qərb tərəfdə uçurumun düz ayağında, şərq tərəfdən isə başqa bir uçurumun başında yerləşirdi. Şərq istiqamətinə baxanda əyilmiş ağacların budaqları arasında çox aşağılarda dikdəpə kəndi. Ətraf düzənlər və meşələr görünürdü. Başını qaldırıb qərbə baxanda isə buradakı uçurumu sona dək görmək olmurdu. Çünki hər yeri sıx çollar və ağaclar basmışdı. Qasımlı meyitin tapıldığı bu kiçik talanın qərb tərəfində dayanıb yuxarı, sıx çollukların gözdən gizlətdiyi diş sıldırma tərəf baxdı. Qəfildən ucadan səsləndi. Aha, deyəsən 5-6 metr yuxarıda relief düzləşir. Necə yəni? Seldan anlamadı. Buradan yuxarı sıldırım cəmi 5-6 metrdir. Metrdir? Əlbəttə yox. Sıldırım kifayət qədər yüksək olmalıdır. Lakin 5-6 metrdən sonra üfüqi bir sahə gəlir. Onlardan daha sonra yenidən üzü yuxarı sərt sıldırım davam edir. Hər halda mən kolların arasından yuxarı baxanda bunu belə anladım. Onda mən yuxarı qalxacam, deyə qız qabağa yeridi. Qasımlı onu saxlamağa çalışdı. Əvvəlcə mən qalxım. Təhlükəli bir şey olmasa, sən də arxamıza gələrsən. Heç ola şey olar, Seldan güldü. Ora qalxıb vəziyyət barədə sizə məlumat vermək mənim vəzifəmdir. Qız kiçik bir kolun budağından yapışıb yuxarı dırmanmağa başladı. Müəllimi də Seldana kömək etmək üçün bir əlini onun ayağının altına dayaq vermişdi. Seldanın şapkası dovşan alması kollarının sürtündüyünə görə başından çıxıb aşağı, Qasımlının ayaqları altına düşdü. Buna əhmiyyət verməyib, bədənini növbəti təkanla yuxarı çəkdi. İndi o, Qasımlının dediyi kimi, üfüqi reylifli bir yerə çatmışdı. Dikəlib ayağa qalxdı. Bəli, burada müəlliminin dayandığı aşağıdakı tala boyda bir qapalı, sanki heç vaxt insan ayağı dəyməmiş bir ərazi var idi. İri ağaclar göyün üzünü çətir kimi tutmuş, taladakı saralmış otlar, yastı daşlar və cır kollar həmin çətirin kölgəsində qalmışdı. Qərb tərəfdə yenidən üzü yuxarı sərt sıldırım başlayırdı.
Gənc leytenantın diqqətini birdən-birə talanın cənub tərəfində sanki torpaqdan qalxıb diklənmiş yaslı bir daş cəlb etdi. Bir neçə addım irəliləyib aşağı çöktü və torpaqdan iki qarış hündür olan daşa daha yaxından baxmağa başladı. Yəni bu oydu mi? Bəli, bu qaçaq Mustafa'nın qəbridir. Arxadan gələn pıçıltı səs qızı elə diksindirdi ki, sıraya baxaya qalxdı və bu zaman Qambay Qasımın qarşısında gördü. Onun təzə idman geyimi toz torpağa bulaşmış, bir yerdə yüngülcə cırılmışdı. Saçlarında hörümçək toru görünürdü. Başınızda hörümçək toru var, dedi. Qasımlının üzündə təbəssüm göründü. Özündən xəbərin yoxdur, saçların tamamilə hörümçək toru və qurmuş yarpaqlarla örtülüb. Ay, seldən çığırıb hər iki əlini başına çəkdi. Mən hörümçəkdən qorxuram, nə olar, baxın görək başımda var mı? Qasımlı qızın saçını hörümçək toru xırda çörçüb və xəzərlərdən təmizlədi. Narahat olma, daha heç nə yoxdur. Çox sağ olun. Seldan bunu deyib əlini uzadaraq müəllimin saçındakı kiçik hörümçək torunu götürdü. Bu zaman polkovnik artıq baş taşının düz yanında dizləri üstə yerə çökmüşdü. Deməli, biz hal-hazırda 73 il bundan əvvəllər kimi mövcud olmuş Qartal zirvəsindəyik. İndi isə bu zirvə yox, sadəcə gizli tala demək olarsa. Təsadüfə bax ki, zirvə uçarkən Mustafa'nın qəbri öz ətrafı ilə birlikdə sürüşərək bura qədər gəlib və ona heç bir ziyan dəyməyib. Hə, Seldan onun sözlərini təsdiq etdi və tez də soruşdu. Görəsən, Ərşad buranı necə tapmış? Biz necə tapdıqsa, o deyilə. Əvvəl aşağıdakı talaya rast gəlib. Oradan sıldırma tərəf baxanda burada gizli üfüqi sahə olduğunu anlayıb. Qəbrin torpağı uzun illər ərzində o qədər çökmüşdü ki, heç nə bilinmirdi. Yəni, baş taşı yerində qalmasaydı, burada qəbir olduğunu heç kəsin ağlına gətirə bilməzdi. Siz deyə bilərsinizmi, qəbir üzü daşın hansı tərəfinədir? Seldan maraqla suala cavab verdi. Əlbəttə, polkovnik baş taşının quru xəzərlərlə örtülmüş yaxın çərçivəsinə nəzər saldı. Qaçaq Mustafa müsəlman olub. Deməli, üzü qibləyə bastırılmalıdır. Səndə kompas var? Hə, var. Seldan belindəki çantanı aşırıb zəncirbəndini çəkdi. Oradan kompası götürüb müəlliminə verdi. Əvvəlcə cənub qütbünü, sonra isə ona uyğun olaraq qiblə istiqamətini müəyyənləşdirdi. Vəssalam. Qəbir hardadır, qız soruşdu. Sən bu dəqiqə qəbrin düz üstündə oturmuşsan. Seldan sıraya bağı qalqdı. Ona nə olduğunu özü də anlaya bilmirdi. Bu sirli tala sanki onu mifik aləmlərə çəkib aparırdı. Hiss etdi ki, buradan tez çıxıb getmək istəyir. Qasımlı isə deyəsən nəsə tapmışdı. Baş taşının arxasında yeri əlləşirdi. Siz oradan axtarırsınız, Seldan heyrətləndi. Yaxın gəl, Qasımlı dedi. Xəzərlərə baxanda anladım ki, onlar baş taşının arxa tərəfinə yeni tökülüb. Yəni, payızdan tökülüb qalanlar deyil. Və deyəsən, yanılmamışam. Burada yeri qazıb, sonra yenidən torpaqla dolduraraq amarlayıblar. Baş taşının arxa tərəfindəki xəzərləri tamamilə kənara süpürmüşdü. İndi əlləri ilə yumşaq torpağı işirdi. Seldan da ona kömək etməyə başladı. Bəli, burada torpağı təxminən yarım metr diametrində və bir o qədər dərinlikdə qazıb, sonra qazılmış torpağı yerindən öz yerinə tökmüşdülər. Qasımlı, qazılmış torpağın arasında tapdığı çürümüş parça qalıqlarını işığa tutaraq tədqiq edirdi. Seldan isə hər iki əli ilə hələ də torpağı işməkdə idi. Arada bir anlıq qorxu bəl saxladı. Torpağı bu cür eşməklə rəhmətlik Mustafa'nın kəllə sümüyünə toxuna biləcəyini düşünərək həyəcanlanmışdı. Lakin tez də xatırladı ki, onu qazdığı yer başının arxasıdır. Cinayət axtarış eksperti nəhayət dəstədən dilləndi. Burada yun parçadan olan iri bir torbada nəsə bastırıblarmış. Həm də çoxdan. Nə? Qız qeyri ixtiyarı olaraq soruşdu. Dəqiq demək çətindir. Yəqin qızıl və ya başqa qiymətli əşyalar olub. Bu zaman barmaqlarına sərt bir əşyanın toxunduğunu hiss edən Seldan onu yumuşaq, nəm torpağın içindən çəkib çıxartdı. Bu yarı bölünmüş göyərçin yumurtası boyda. Yaşıl rəngli qaşı olan medalyon idi. Qız heyrətini gizlədə bilməyib. Qambay müəllim, bir baxın nə tapmışam, deyə səsləndi. Qasımlı medalyonu alıb üstündəki torpağı təmizlədi. Bir qədər diqqətlə göz yetirərək, zənciri və altlığı qızıl, qaşı isə zümrüddür, dedi. Həm də çox qiymətli zümrüd.
Sən bunu şəffaflığına bir bax. Hələ onu deyim ki, əşyanın qədimliyini nəzərə alsaq, onun qiyməti 5-6 dəfə artmış olar. Zümrüdü çevirərək arxasına baxdı və birdən gülümsədi. Gör bir sən nə tapmışsan, Seldan. Qız həyəcanlı sevinç hissi bürümüşdü. Səsi titrəyirdi. Nə tapmışam? Al, oxu. Medalyonu alaraq Zümrüd, qaşlı yumurtavari qızıl gövdənin arxasında yazılmış iki adı ucadan oxudu. Sərvinaz, Mustafa. Heyrətindən boğazı qurudu. Bu nə deməkdir, Qanbay müəllim? Yəni, Sərvinaz bu medalyonu burada Mustafa'nın dəfn edərkən bastırıbmış. Polkovnik başını buladı. Bunu artıq sən öyrənəcəksən, xanım leytenant. Lakin, nəzərə al ki, bu medalyon tək olmayıb. Kimsə burada torba dolusu cəvahirat bastırıbmış. Yığdığım parça qırıntılarından bunu anlama olur. O sürüyüb dağılsa da içindəkilər torpaqda qalıb. Buranı bu günlərdə qazıb hər şey aparıblar. Yaş torpağa, palcığa bulaşmış medalyon isə diqqətlərindən yayınıb. O qədər qiymətli əşyanın burada bastırılması səbəbi barədə variantınız varmı? Seldan soruşdu. Əlbəttə. Cəvahiratı burada bastıran adam onu etibarlı şəkildə gizlədərək qorumaq istəyib. Həm də Mustafa'nın məzarı burada yox. Qartal zirvəsində olarkən bastırıb bu əşyaları. Bu Sərvinaz da ola bilər. Bir başqası da. Mən bu barədə heç nə deyə bilmərəm. Lakin Ərşadın qətli ilə bağlı artıq iki versiyam var. Aha, deyin, xahiş edirəm. Əvvəlcə onu deyim ki, Ərşad adlı gənc meşəbəyi burada bastırılmış xəzinə ilə bağlı öldürülüb. Bəli, Qanbay müəllim, artıq mən də belə düşünürəm. Bəs sizin versiyalarınız hansılardır? Torbanın bu dərəcədə çürüyüb torpağa qarışması mənə bunu deməyə əsas verir ki, onu burada bastıran şəxsin hazırda sağ olunmaq ehtimalı sıfıra çox yaxındır. Deməli, həmin adam özü yox, varisi bu işdə iştirak edir. Yaxud elə bir adam ki, qiymətli cəvahirətin bir zaman qaçaq Mustafa'nın Qartal zirvəsindəki məzarında bastırıldığını bilirmiş. Lakin sonradan zirvə uçub axı. O adam da Mustafa'nın qəbrinin yerlə yeksan olaraq uçqun altında qaldığını düşünüb. İllər keçir və Ərşad qəbri tapır. Bu həmən şəxsin qulağına çatanda Ərşadla görüşüb danışır. Yəqin ona deyir ki, Mustafa'nın qəbrini görmək istəyir. Ayın 9-da səhər saatlarında Kiçəltəpə yaxınlığında görüşüb birlikdə bura gəldilər. Sonra burada nə baş verir ki, o adam Ərşadı öldürməli olur. Bax, bunu demək çətindir. Ola bilər ki, o adam Ərşadı bir yolla başdan edərək buranı qazmağa başlayır. Ondan şübhələnən Ərşad isə onu güdürmüş. Və qatil gənc meşəbəyinin xəzinə gördüyünü anlayıb onu aradan götürür. Bu sizin birinci versiyanızdır. Seldan soruşdu. Aha, bəs ikinci? Mümkündür ki, illər uzunu, axan sellər, sular, həmin bu yeri yuyub bastırılmış qiymətli əşyalardan ən azı birini üzə çıxarsın. Belə olan halda həmin əşya qəbri ilk tapan Ərşadın diqqətini cəlb edir. Torpağı qazıb burada xeyli qiymətli daşqaş bastırıldığını görəndə düşünür ki, bunları mənimsəyib pula çevirmək işin öhdəsindən tək başına gələ bilməyəcək. Və zinət əşyalarının üstünün yerindən torpaqla örtür. Sirri inandığı adamlardan birini açır. O şəxslə Kesəltəpədə gizlilər görüşərək bura gəlirlər. Həmin yaxın adamın buradakı var dövlətin çox olduğunu görəndə şeytan onu yoldan çıxarır. Xəzinəyə özü tək başına sahib olmaq istəyir və Ərşadı ilə buradaca qətl edir. Hər ikisi ağlabatan variantdır. Çıldan fikirli halda dilləndi. İndi biz nə edəcəyik? Qasımlı çiyinini səkib müəmmalı tərzdə gülümsədi. Necə yanı nə edəcəyik? Bu təhqiqat işi sənindir. Ərşadın qatilini sən tapmalısın. Bəs medalyonu nə edək? Qanunla hər şeyi prokurora danışıb bunu dövlətə təhvil verməliyik. Elə deyilmi? Qanunla hə. Lakin dövlət dediyim mücərrət bir anlayışdır. Onun əli yoxdur ki, uzadıb medalyonu səndən alsın. Deməli, sən bunu konkret bir səlahiyyət sahibinə verəcəksən. Bəli, elədir. Polkovnik kinayəli şəkildə gülümsədi. Bir ildən sonra isə bu medalyonu həmin səlahiyyət sahibinin arvadının və ya məşuqəsinin boynunda görəcəksən. Başında nə edək bunu? Seldan əlində tutduğu qiymətli əşyaya bir daha nəzər saldı. Medalyonu sən tapmısan. Deməli, o sənindir. Barəsində qərarı da sən verməlisən. Siz ciddisiniz? Deyə qız qulaqlarına inanmadı. Bəli, ciddiyəm. Hətta Mustafa'nın varisi tapıb bunu ona qaytarsan belə, ədalət naminə öz azı dörddə biri sənindir. Sən elə təkcə həmin pulla özünə maşın ala bilərsən.
Sildanın gözləri sevincdən parıldadı. Deməli, mən istəsəm bunu heç kəsə vermədən satıb özümə təptəzə maşın ala bilərəm. Düzdür? Əlbəttə, Qasımlı yenə müəmmalı tərzdə gülümsədi. Başı çıxan birinə satsan, hələ üstəlik Bakının mərkəzində iki otaqlı mənzil də ala bilərsən özünə. Doğrudan? Bəli, doğrudan. Ancaq mən elə etməyəcəm. Deyə Sildan birdən ciddiləşdi. Axtaracam. Mustafa ilə Sərvinazın hansısa törəməsi qalıbsa, medalyonu ona verəcəm. Əgər qalmayıbsa, onda bunu satmaqda mənə kömək gedərsiniz. Pulunu ehtiyacı olan şahid ailələrinə paylayaram. Müəllimin başını məmnunluqla tərpətdi. Bax, mənim tanıdığım Seldan Ayazlı budur. İndi isə qalx. Buralarda yüngülvari bir axtarış aparaq. Qatillər qazıntıda işlətdikləri belli uçurumdan aşağı tullanmayıblarsa, kolluqların arasında tapa bilərik. Sonra isə şəhərə qaydarıq. Elə olsun ki, mən axşamcı mühazirəmə qədər oteldə biraz dincala bilim. Seldan ayağa qalxdı. Zəhmət deyilsə, əvvəl məni dik təpəyə buraxıb, sonra gedərsiniz. Bu gecəni orada qalacaq. Həm qatilin axtarışı üçün, həm də Nüsrət müəllim gildən öyrənim görüm, Mustafanın Sərvinazın sağ qalan törəmələri varmı? Yaxşı. Axtarışa başladılar. Kiçik talanın hər künc bucağına baxırdılar. Seldan eyni zamanda rastına çıxan bənövşə qoçu gülü və digər bahar çiçəklərindən toplayırdı. Yuxarı dikələn sıldırımın dibindəki alçaq kollukları əli ilə aralayıb baxan Qasımlı birdən onu səslədi. Seldan, bura gəl. Yaxınlaşanda gördü ki, polkovnik kolların arasında yarıya qədər torpağa batmış bir insan skeletinə baxır. Aa, bu kimdir? Qeyri-ixtiyar səsləndi. Qasımlı ona məzəmmətlə baxıb qaşlarını çatdı. Doğrusu mən də tanımadım. Çünki tanışlarımın heç birinə bənzəmir. Bu saat özündən soruşarım. Qanbay müəllim nə qədər ciddi və qaşqabaqlı görünsə də, özünə məxsus yumor hissi vardı. Seldan səhvini etiraf etdi. Yəni demək istəyərdim ki, bu haradan çıxdı. Ola bilərmi ki, axan sular qəbri yuyub açsın, Mustafanın sümüklərini açığa çıxarsın. Gördüyün kimi skelet qəbirdən bir neçə metr yuxarıdadır. Su isə yuxarıdan aşağı qalxır, aşağı axır, aşağıdan yuxarı yox. Bunu deyən Qasımlı əyilib skeletin kəllə sümüyünü ehtiyatla torpaqdan və bitki köklərindən ayırdı. Ona bir müddət diqqətlə nəzər yetirib, qızın sualına yalnız bundan sonra dəqiq cavab verə bildi. Yox, bu erməni kəlləsidir. Erməni? Seldan təəccübləndi. Nədən bildiniz? Kəllə sümüyünün quruluşundan. Onların kəllələri bax belə yaxşı olur. Seldanın yadına diktəpə deşdikləri düşdü. 1945-ci ildə Mustafanın qəbrini ziyarət etmək üçün Qartal zirvəsinə bir kafir çıxır. Həmin vaxt dağda zəlzələ və onun nəticəsində sürüşmə uçqun baş verir. Bura diqqət yetir. Qasımlı kəllərin arxa tərəfindəki zədə yerini qıza göstərdi. Peysər sümüyünün 20 qəpilik boyda hissəsi sanki küt bir zərbdən əzilmişdi. Görürsənmi, üstündən 73 il keçməsindən baxmayaraq biz bu adamın nədən öldüyünü araşdırdıq. Maraqlıdır, elə deyilmi? Maraqlıdır, Seldan asıldan dilləndi. Nədən ölüb? Başının bu hissəsinə dəyən qüvvətli küt zərbdən ölüb. Ancaq hələ baxaq görək, bu zərb nə zərbəsidir? Onu verin mənə. Seldan kəlləni alıb diqqətlə baxdı. Qasımlı isə bu zaman yenə kolluğun içində skeleti araşdırırdı. Birazdan əlinə tutduğu çürümüş dəmiş parçası ilə qıza yaxınlaşdı. Skeletin başının altında torpağa bitmiş iri daş var. Yuxarı hissəsində də dik və sivridir. Bu onu göstərir ki, bu adam yerə yıxılanda başının arxası zərb loddaşə dəyib. Bəs səncə o niyə yıxılıb? Seldan yalnız bir anlıq fikrə getdi. Bu qəfil zəlzələdən baş vermiş sürüşmənin təkanından yıxılıb. Afərin, leytinant. Əlinizdəki nədir? Seldan müəllimin əlindəki paslanıb sürmüş dənir parçasına işarə etdi. Bu keçmiş zamanların belidir. Skeletin yanından tapdım. Qanbay müəllim, sizin fikrinizcə xəzinəni bura bu adam bastırıb? Ya bu adam bastırıb, ya da başqası bastırıb və bu adam burada onu qazıb çıxarmağa gəlib. Bu sualın cavabını özün araşdırarsan. İndi isə bizim burada işimiz qalmadı. Gedək. Qasımın bunu deyib əlindəki dəmir parçasını kolluğa tullayaraq qabağa düşdü. Və bayaq dırmandıqları sıldırımla aşağıdakı talaya inməyə başladılar. Seldan tələsmirdi. Kəllə sümüyünü qoltuğuna vurduğu halda Mustafanın qəbrinə yaxınlaşdı. Topladığı çiçəkləri başından önünə qoyub, baş daşının önünə qoyub açıdan dilləndi. Sənin varislərini mütləq tapacam, İgit Mustafa.
Bu medalyonu onlara verəcəm ki, dünya durduqca nəsildən nəsilə yadigar saxlayıb sənə həmişə yad etsinlər. Qəbrinin yerini də göstərəcəm onlara. Yox, əgər heç kəsin qalmayıbsa, medalyonu satıb pulunu ehtiyacı olan şəhid ailələrinə paylayacağım. Bunu halal elə. Elə olsa bəlkə də heç vaxt səni ziyarətə gələn olmayacaq. Çünki qəbrinin yerini bilən Ərşad öldürüldü. Qambay müəllimlə mənim isə burada çətin ki bir də yolumuz düşsün. Hə, bir də yerini bilən var. Ya iki qatil, ya da bir. Onlar da həbs ediləcəklər. Sonra lap azadlığa çıxsalar da buralarda işlər olmayacaq. Əlvida. Gizli məzarında rahat yat. Ged insan. Allah sənə rəhmət etsin. Sonra o da aşağı indi. Qasımlı onu burada gözləyirdi. Kəllə sümüyünü əlində görüb, onu niyə özünlə gəzdirirsən, deyə məzəmmətlə soruşdu. Otelə aparıb Elmarı qorxudacam. Sonra da Bakıya aparacam, Fuadı göstərməyə. Elmar erməninin dirisindən qormur. Ölüsündən niyə qorxsun ki? Qoy burada qalsın. Seldan dinməz söyləməz tabi olub kəllənin yaxınlıqdakı kolun dibini attı. Oradan çıxıb Kəsəltəpəyə doğru enməyə başladılar. Artıq gün ortadan keçmişdi. Aclığını hiss edən Seldan çantasından arasına pendir qoyulmuş iri çörək parçası çıxartdı. Bunları səhər otelin restoranından götürmüşdü. Birini Qasımlıya verib digərini özü içəri ötürdü. Kəsəltəpəyə yetişən kimi maşını əyləşib yola düşdülər. 20 dəqiqədən sonra Honda Nüsrət müəllimin evinə yaxınlaşanda həyət və küçə adamlarla dolub taşırdı. Ərşadın cənazəsini dəfn etmək üçün qabristanlığa aparırdılar. Həyətdən qadınların ağlaşma səsləri gəlirdi. Bir qədər maşında gözləməli oldular. Cənazəni aparıb izdiham uzaqlaşandan sonra küçə xeyli boşaldı. Burada qalan indi yalnız qadınlar idi. Seldan müəllimi ilə sağollaşıb maşından düşdü. Honda dönüb oradan uzaqlaşanda həyət qapısına yığışıb cənazənin dalınca ağlayan qadınların arasından bir qız çıxıb ona tərəf gəldi. Bu Ərşadın bacısı xalda idi. Ağlamaqdan gözləri qızarıb şişmişdi. Uzaqlaşdılar. Seldan qızı bərk-bərk özünə çıxıb qulağını pıçıldadı. Sənə söz verirəm. Onun qatilini tapacam. Şəhər zibilxanasının yuxarısındakı meydançadan maşın və hüquq mühafizə orqanları əməkdaşları əlində tərpənmək mümkün deyildi. Prokuror Kamil Qəmərli ilə rayon polisinin şefi Mahir Talibov da buradaydılar. Prokuror öz köməkçisi baş müstəntiq Xəlilzadə, müstəntiq Firudun Həsrətov və Bakıdan gəlmiş bir neçə ekspertlə dayanıb zəhmli baxışlarını başdan başa zibillərlə dolu dərəyə zilləmişdi. Polis rəisi isə Mavini Əlpaşa ilə Sahib Əlxanovun arasında dayanmışdı. Bir polis mayoru sahibin qoluna girib onu sanki yıxılmaqdan qoruyurdu. Onlar da ətrafındakı digər polis sabitləri də ayaqları altında aşağılara doğru uzanan zibilliyə baxırdılar. Bir sözlə, hamının diqqəti zibillikdə idi. Daha doğrusu, orada çalışan 5 nəfərdə. Əynlərində narıncı rəngli, xüsusi geyim və uzunboğaz çəkmələr geyinilmiş, əllərində əlcək taxmış, bu 5 axtarış mütəxəssisi götürdükləri turlantılara baxıb, onları daha aşağılara atır, zibilliyi didik-didik axtarırdılar. Kənara qovulmuş bir sürü sahibsiz it uzaqlaşıb getmək istəmirdi. Dərənin yan tərəfində dayanıb narıncı geyimli axtarışçıların hərəkətlərini maraqla izləyirdilər. Bakıdan gəlmiş texniki ekspertlər bugün səhər Yunusin cib telefonunun bu zibillikdə olduğunu müəyyən etmişdilər. Heç bu olmasaydı da zibillik axtarılacaqdı. Dünən axşam Tərə məhəlləsinin sakinlərindən biri polisə xəbər vermişdi ki, zibilliyi əvvəlkindən xeyli çox sahibsiz it daraşıb. Özünü hüquq mühafizə əməkdaşlarının arasında salmağa bacarmış Elmar da buradaydı. Müstəntiqimin yanında dayanıb axtarışçıların hərəkətlərini izlərdi. Kişinin az qala qoltuğuna girmişdi. Bəyimi dedirdi ki, bu nəhəng gövdəli adam onu prokurorun baxışlarından gizlədə biləcək. Elmar bu gündə yataqdan həmişəki kimi səhər tezdən qalxmış, otelin restoranında tələsik nətə atışdırandan sonra polis şöbəsinə qaçmışdı. Zibilliyin axtarılacağını da orada işitdi və bir taksiyə minib özünü hamıdan qabaq bura çatdırdı. İstəsəkdi sahib müəllimlə əlaqə saxlayıb bura onunla gələ bilərdi. Lakin kişini bu ağır vəziyyətindən narahat etmək istəmirdi. İki gün qabaq süfrədə çörək kəsdiyi bu adamla hətta üz-üzə gəlmək də ona ağır idi. Gənc leytinant belə hallara alışmamışdı və yəqin ki, yaşlanıb təcrübə qazandıqca onun üçün hər şey adiləşəcəkdi. Hələ ondan yaşca daha gənc olan dostu.
Qanmay müəllim axşam dedi ki, təhqiqatdan sonra Seldanı Diktəbədəki yas evinə buraxaraq gəlib. Elmar üçün bunu təsəvvür etmək çətin idi. Başlarını örtmüş, qara geyinmiş. Qadınlar ağı deyib göz yaşları tökürlər. Bəyənində cırıq sökük cins şal var, qısa qol köynək. Başında uzun günlüklü şapka olan Seldan onların arasında oturub gizlincə saqqız çeynəyir. Əlbəttə, məsələ yalnız geyimdə deyildi. Elmarın tanıdığı Seldan sanki dünyaya deyib gülmək, şənlənmək və kimisə dolamaq üçün gəlmişdi. Və onun yas yerində təsəvvür etmək oğlana çətin gəlirdi. Əgər birdən Allah eləməmiş, ağlaşmanın ən ağır yerində Seldanın yadına bildiyi və yeri gəldikcə Elmara danışdığı gülməli lətifələrdən biri düşsə? Amma yox, daha bu ağ olardı. Seldan hələ çox gənc olsa da, daha o qədər zəif deyildi ki, elə yerlərdə özünü aparmağı bacarmasın. Arxaya çevrilib meydançada qaynaşan polislərə, daha sonra yuxarı, dərə məhəlləsinə baxdı. Bütün evlərin sakinlərini həyətlərində heykəl kimi dayanıb aşağı baxırdılar. Şövkət, Tərlan larvadı Ülviyə, Ömər larvadı Rəfiqə. Şövkətin həyətində bir neçə yadda adam da vardı. Məhəlləyə gələn çıngıllı yol polis tərəfindən qapanmışdı. Mülki əhalidən heç kəs bu tərəfə buraxılmırdı. Lakin belə görünürdü ki, kimlərsə başqa yol tapıb arxadan məhəlləyə girə bilmişdilər. Sibillik tərəfdən səs eşidib yenidən ora tərəf döndü. İndi axtarış aparanların beşi də bir yerə toplaşmışdı. Deyəsən nəsə tapmışdılar. Hamı kimi Elmarın da diqqəti onlara yönəldi. Əvvəlcə zirzibilin arasında bir qol göründü. Sonra daha bir qol. Sonra ayaqlar. Dörd axtarışçı tapdıqları insan cəsədini çəkib zibillərin içərisindən çıxartdı. Ehtiyatla hərəkət edin. Prokuror yuxarıdan səsləndi. Zibillərindən heç nə tökülməsin. Sağ tərəfdən yanıqlı bir səs gəldi. Dönüb baxanda sahib Əlxanovun düz üstə yerə çökərək inildədiyini gördü. İki polis zabit onu qaldırmağa çalışırdı. Yenə aşağı baxdı. Narıncı geyimli dörd əməkdaş zibilləri yara-yara çətinliklə yuxarı qalxıb meydi çıngıl döşənmiş meydançada prokurorun qarşısına uzatdı. Bu sahib müəllimin oğlu Yunus idi. Ona əvvəldən ağ olan sifəti indirilab süd rənginə çalırdı. Gözləri hələ açıq idi. Belə görünürdü ki, hansısa küt alətlə başını arxadan, peysər nahiyəsindən tək bir zərbə alaraq, elə həmin zərbədən də keçinibmiş. Meydin ətrafında bastırıq yaranmasına baxmayaraq, Elmar öz mövqeyini qoruyub saxlamağa çalışır, Firudun müəllimin ətəyinə buraxmırdı. Polis şöbəsinin rəisi heyətinin durduğu yerdə nədənsə səs-küy qalxmışdı. Deyəsən, sahib müəllimə meyitə tərəf gəlməsinə imkan vermirdilər. Onlardan yalnız Mahir Talibovla Əlipaşa meyitə yaxınlaşdılar. Yunusun geyimi bir neçə yerdən müxtəlif ləkələrlə bulaşmışdı. Lakin Elmarın diqqətini birbaş bir şeyə cəlb etdi. Oğlanın nazik parçadan olan boz şalvarının paça tərəfi islandığı üçün həmin yerdə yüngül tüntləşmişdi. Gənc leytinant dərhal anladı ki, Yunus vurulduğu an və ya keçinləndən sonra sidik kisəsini boşaldıb. Elmarın tanımadığı bir nəfəri əlinə rezin əlcək taxıb iylənmək üzrə olan meyitin ciblərini axtarmağa başladı. Çıxarılan əşyalar xüsusi qutuya yığılırdı. Elmar onları nəzərdən qaçırmamağa çalışırdı. 154 Azərbaycan manatı, 100 ABŞ dolları, Marlboro siqareti qutusu, burun dəsmalı, daraq, saqqız və s. Bir də meyitin qolunda qızıl saat, barmağında bir üzük vardı. Elmar qeydə ixtiyarı olaraq səsləndi. Alışqan yoxdur. Yaxşı ki, onu nə prokuror, nə də baş müstəntiq eşitmədi. Yalnız Firudun müəllim eşitdi və dönüb qulağına pısıldadı. Buradan çəkil, prokuror səni görməsin. Elmar isə xarakterinə uyğun olaraq öyrənmək istədiyini öyrənməyincə geri çəkilən biri deyildi. Yerini dəyişib bu dəfə polis rəisinin arxasında dayandı. Mahir müəllim çevrilib ona baxdı. Başını tərpətməklə salam verdi və heç nə demədən yerindən meyitə tərəf yönəldi. Elmar artıq arxayın oldu ki, onu heç kəs buradan qova bilməyəcək. Həmin an əməliyyat işləri üzrə müavin Əlipaşa Kərimovun rəisə tərəf əyilib dediyi sözləri eşitdi. Gərək bura gələndə Qanbay müəllimi də gətirəydik. Lazım deyir, Mahir müəllim etiraz etdi. Qoy rahat istirahatını etsin. Birazdan axtarışçılar Yunusun cib telefonunu da zibillikdən tapıb gətirdilər.
O da meyitten götürülmüş diğer eşyalar kimi kutuya koyuldu. İndi sahib müəllim də oğlunun başı üstündeydi. Hiss olunurdu ki, özünə əl alıb diş dayanmaq üçün xeyli güc sərf edir. Meyitten götürülmüş eşyalara baxıb xırıltılı səslə dilləndi. Uşağın cibində qızıl alışqan olmalıydı. O burada yoxdur. Zibillikdən cibindən düşə bilərmi? Xəlilzadə heç kimə baxmadan soruşdu. Axtarışı davam etdirin. Prokuror axtarışçılara hökmlə göstəriş verdi və sonra meyitin başına yığışanlara təpindi. Kənara çəkilin, burada bastırıq salmayın. Onun sözü ilə meyitin ətrafında seyrəklik yarandı. Buna görə də gizlənməyə yer tapmayan Elmar oradan aralanmağa məcbur oldu. Sırağı gün axşamcı qonaqlıqda baş verənlərin heç biri gənc leytinatın diqqətindən yayınmamışdı. Xamisin eyhamlı atmacalarından belə anlaşılırdı ki, Yunus ilə cazibədar ev sahibəsi arasında nəsə intim ilişki varmış. Ancaq belə bir şey ola bilərdimi? Yunusun cəmi 18 yaşı vardı, Maral isə hələ gənc olsa da ərli uşaqlı qadın idi. Əlbəttə, Elmar uşaq deyildi. Artıq 26 yaşı vardı və bu rayona Kosmosdan yox, Bakı şəhərindən gəlmişdi. Bilirdi ki, indiki oğlanların 12-13 yaşında belə sevdalara düşə bilir və bəzi qadınlar da yeni yetmə oğlanlara xüsusi maraq göstərir. Uzağa getmək lazım deyil. Elə onun oxuduğu məktəbdə 30 yaşına keçməsinə baxmayaraq, ailə həyatı qurmamış bir müəllimə 10-cu sinif oğlanları ilə qırmızı xətti keçən münasibətdə idi və babalı öz boynuna. Deyilənə görə bu uşaqların bəziləri ilə kənarda da gizlicə görüşürmüş. Ancaq maralın əri var idi axı. Təsi. Hə, xamisin tikanlı atmacalarını bir tərəfə elə bu sakit, fağır görkəmli adama yönəldirdi. Belə çıxırdı ki, xamis sahib müəllimin ərköyün oğlunun onun istisinin arvadı ilə əxlaqsız ilişkilərini qəbul edə bilmirdi. Atmacaları da o qədər dəqiq və aydın, bəzən isə elə çırpaq idi ki, təsinin onun anlamaması mümkün deyildi. Elə Ramin də anlayırdı ki, bu atmacaların nəyə işarə etdiyini və o da Maralın qardaşı kimi bütün məclis boyu çox pərt idi. Maralın namusunun təəssübünü kim çəkməli idi? Əlbəttə təsi və Ramin, bir də xamis vardı. Maralı bu iki nəfərdən xeyli dərəcədə uzaq olsa da, hər halda əsəbi atmacaları, bəzən Yunisə, bəzən təsiyyə nifrətlə baxması namus təəssübünü çəkən biri olduğunu dəlalət edirdi. Yunisi məhz bu səbəbdən o qətlə yetirə bilərdimi? Əlbəttə yox. Elmar 26 illik həyatında hələ belə bir hadisə eşitməmişdi. Bir kişi heç bir qohumluğu olmayan içsinin namusunu qorumaq üçün kimisi öldürsün. Belə şeylər keçmişdə olmuşdu. Bir zamanlar elə kişilər varmış ki, elinin obasının ona hətta qohumluğu çatmayan qadınların belə təəssübünü çəkirmiş. Məsələn, elə diktəpəli qaçaq Mustafa kimi. O gün Aydoğan meşəsində olarkən Nuri kişi bu igid və qeyrətli insan barədə Elmara bəzi şeyləri danışmışdı. Mustafanın qorxusundan nəinki diktəpə, hətta ətraf kəndlərdə də kimsə hansısa yiyəsiz qadının namusuna sataşmağa cəsarət etməzmiş. İndi elələri yox idi və xamis nə qədər qeyrətli və cəsarətli görünsə də ondan qaçaq Mustafa olmazdı. Deməli, qalırdı təsilə Ramin. Bu cinayətdə təsinin daşdan keçən alibisi vardı. Yunus gedəndən sonra şəxsən Elmarın və sahib müəllimin gözü qarşısında olmuş, həyatdan heç yana çıxıb getməmişdi. Yunusun oradan çıxıb getməsi də dəqiq idi. Çünki az sonra gələn narkomaniya ilə mübarizə polisləri az qala, bəstə arvadını uzun tumanının altına qədər hər yer axtarmışdılar. Bir də alibi öz yerində. Təsini diqqətlə müşahidə etmiş, Elmarın onun namus anlayışından bir xəbər olduğu qənaətində idi. Zalim oğlu sahib müəllimi ilə yaltaqlanır. Yunus ilə xoş münasibət göstərir ki, sanki bu adamlar evinə gəlmək ona böyük şərəf vermişdilər. Və nəhayət qalırdı Ramin. Yəni, Yunus məhz Maralla olan ilişkisinə görə öldürülmüşdüsə, bu iş qadının qardaşından uzaq olmamalı idi. Həm də şübhəli vəziyyətdə göz qabağında idi. Yunus durub çıxdı. 2 dəqiqə keçməmiş Ramin də tələsik qalxıb onun ardınca getdi. Təbii ki, bütün bunlar hələlik yalnız fərziyyələr idi. Həm də Polis Akademiyasını yenicə bitirmiş gənc bir təhqiqatçının fərziyyələri. Yunus təsirgildən çıxarkən bu məhəllədəki maşuqəsinin yanına gələcəyini deyibmiş. Əlbəttə, bunu dediyinə baxmayaraq gəlməyə də bilərdi. Bilərəkdən və ya özündən asılı olmayan səbəbdən. Lakin Elmarın fikrincə, bir məsələ ətrafında düşünəndə əvvəlcə ən optimal variantlardan başlamaq lazım idi. Yəni, Yunusun bura gəlmiş olması variantından. Və bura gəlibsə, 3 qadından biri ilə görüşməyə gəlibmiş. Ülviyyə müəllimə ilə, Rəfiqə ilə, Yaxud Şövkətlə. Əgər belədirsə, onu bu 3 evdən birində öldürülüb. Sonra da zibilliyə atmaq üçün üzə aşağı sürüyə bilərdilər.
Qarara gəldi ki, həmin evlərdən aşağı inən cığırlarda axtarış yaparsın. Bəlkə nəsə tapa bildi. Məsələn, Yunusun yoxa çıxmış alışqanını. Hər kəsin diqqətini meyitin ekspertizaya aparılması üçün gətirilmiş ambulasda idi. Bundan istifadə edən Elmar meydançadan qalxan cığırla və onu tükanla ot basmış ətrafında axtarış aparmağa başladı. Tozlu cığıra və onun ətrafında inatla göz gəzdirir. Keçən ildən qalıb saralmış tükanlı otları Ketasının burnu ilə eşib arasına baxırdı. Orada nə axtarırsan, ay oğlan? Başını qaldıranda ondan bir qədər yuxarıda, alçaq bir daşın üstündə oturmuş Şövkəti gördü. İndi onun həyətində başqa adam yox idi. Yəqin ev sahibəsi hamısını qovmuşdu. Və özü təkcə oturub aşağıda baş verənləri izləyirdi. Əynində dizlərini örtməyən nazik don və jaket vardı. Ətli ayaqlarını bir-birindən az qala 90 dərəcə bucaq altında aralamışdı. Elmar özünü dərhal yana çevirdi. Düşündü ki, görəsən qadın bilərəkdən belə edir, yoxsa Maragona elə güc gəlib ki, necə oturduğunun fərqində deyil. Səninləyəm, orada nə axtarırsan? Qadın sualını təkrar edəndə Elmar ona tərəf baxmadan mızıldandı. Dünən səhər bura gələndə açarlarımı salıb itirmişəm, onu axtarıram. Hə, onu da axtar, taparsan. Və bir dəqiqə keçməmiş Elmar axtardığını tapdı. Əlbəttə açarlarını yox. Yunusun 2 gün əvvəlki qonaqlıqda əlindən yerə qoymadığı alışqanını. Çığırdan sol tərəfdə otların arasına düşüb qalmış qızıl əşya onun üzünə parıldayırdı. Gənc polis leytinantı çoxdandır belə sevinməmişdi. Tapdığı əşya bu cinayət işinin ən vacib həll edici dəlillərindən ola bilərdi. Aşağı əyilib əlini alışqana uzatsa da tez yeri çəkdi. Onu əl vurmaq olmazdı. Qaçaraq aşağı inib Bakıdan gəlmiş biri ilə söhbət edən müstəntiqə yaxınlaşdı. Əlini onun qoluna toxunduraraq Feridun müəllim çevrilib, nə lazımdır Elmar, deyə mehriban səslə soruşdu. Bir bura gəlin, etik qaydaları pozduğunun fərqinə varmadan belə deyib yenidən alışqanın yanına qaçdı. Vacib dəlili əldən çıxarmaq istəmirdi. Müstəndiqin öz ağır yerişi ilə gəlib çıxmasını gözləyənə kimi baş vermiş hadisəni gözləri önündə canlandırmaya başladı. Yunus maşıqasının yanındadır. Qadının əri gəlib çıxır. Küt alətlə arxadan peysərinə zərbə indirməklə oğlanı öldürür. Meyti evdən çıxarıb gecənin qaranlığında zibilliyə doğru sürüyəndə alışqan Yunusun cibindən düşür və burada qalır. Qasımlının nə vaxtsa onunla Seldana dediyi sözləri xatırladı. Bir hadisə barədə düşünərkən öz təxəyyülünüzə bacardığınız qədər azadlıq verin və mümkün ola biləcək hər bir variantı mütləq nəzərdən keçirin. Bəlkə Yunus başqa yerdə öldürülərək zibilliyə gətirilmiş və alışqanı izazdırmaq üçün bura atmışdılar. Hər halda bu variantı da araşdıracaqdı. İndi isə belə qəbul etmək lazım idi ki, Yunusu burada öldürüblər. Qarşıdakı bu üç evin birində. Onu bu evlərin hansındasa üz aşağı sürüyəndə alışqan bura düşə bilərdi. Başını qaldırıb evlərə baxdı. Bu üç evdən çıxıb kəsə yolla zibilliyin başına gələn xətlərdən yalnız biri alışqanın üzərindən keçirdi. Şövkətin evindən çıxan xət. Gözlərini qadına zillədi. Şövkət oturuşunu dəyişməmişdi. Onun davamlı baxışlarını üzərində hiss edəndə ayaqlarını bir-birinə yaxınlaşdırıb ki, Nailə səsləndi. Nədir, adam zadı görməmsən? Elmar cavab verdi. Çünki bu zaman müstəntiq cığırla dırmanaraq ona doğru yerdiyini görmüşdü. Nə olub, burada niyə dayanmışsan? Deyə ondan soruşdu. Gənc təhqiqatçı öz tapıntısını qururla müstəntiqə göstərdi. Baxın, Firudun müəllim, Yunusun alışqanını tapmışam. Yerə gövdəli müstəntiq əlini dizinə qoyub aşağı əyildi. Əminsən ki, bu o alışqandır? Bəli, təsigildə məclisdə onu əlində görmüşdüm. Ay sənə, afərin oğlum. Feridun müəllim bunu deyib telefonu ilə alışqanın şəklini çəkdi. Sonra cibindən kiçik bir kapron torba çıxardıb alışqanı onunla götürdü. Dəlilin tapıldığı yerə işarə qoydu və birlikdə aşağı indilər. Prokuror kimləsə ucadan telefonla danışırdı. Deyəsən, Bakıdan yüksək ixtisaslı məhkəmə tibbi ekspert istəyirdi. Alışqanın tapıldığı məlum olanda axtarış dayandırıldı. Meyti rayon xəstəxanasına göndərən kimi prokuror da yaxın ətrafı ilə maşınla minib yola düşdü. Sonra da polis rəisi o da öz adamları ilə getdi. Mahir Talibov getməzdən əvvəl məhəllədəki şübhəlilərin tutulub saxlanılması barədə göstəriş veribmiş. Tərlanı, Ülviyəni, Öməri, Rəfiqəni və Şövkəti polis maşınına dolduraraq apardılar. Şövkət zorla maşına mindirilərkən səsini başına atmışdı. Məni harara aparırsınız, ayıt uşağı? Sahibin oğlu gəlib burada uğraşlıq eləyəcək. Bunda mənim nə günahım var? Sahib müəllimin sahalı doğrudan da çox pis idi. Sarxoş adamlar kimi eyni sözü deyib dururdu. Öldürəcəm.
Bunu kim edibsə tapıb öldürəcəm. Onu bir təhər polis maşınından birinə otuzdurdular. Elmar Firidun müəllimin Nivasına mindi. Maşında yalnız ikisi idi. Məhəlləni arxada qoyanda müstəntiq dərindən köz sötürüb dilləndi. Bu gün hamımız üçün ağır gündür. Allah qorusun. Bəli, Elmar razılaşdı. Ancaq sahib müəllim üçün daha ağır gündür. Kişi sanki məhv olub. Sən alışqana görə çox sağ ol. Prokuror bu işin istintaqını mənə tapşırdı. İnşallah tapdığın dəlil işimə yarayar. Elmar fürsət düşmüşkən alışqanın Şövkətin evi ilə zibillik arasındakı kəsə xətt üzərində olduğunu dilə gətirdi. Firidun müəllim bir anlıq nəsə düşünüb ona baxdı. Deyirsən bu cinayət o arvadın işidir? Xeyr, mən qəti fikir söyləmirəm. Yunusu başqa yerdə öldürüb bizi azdırmaq üçün alışqanı bilərəkdən ora ata bilərlər. Ancaq o evlərin birində öldürüb meyiti aşağı sürüyüblərsə, alışqanın tapıldığı yer Şövkəti daha artıq şübhə hədəfinə çevirir. Yadımdadır, Yunus təsinin evindən çıxanda alışqanla siqareti gödəkçəsinin sol cibinə qoydu. Onu öldürəndən sonra çiyinlərindən tutub zibilliyə doğru sürüsələr, alışqan hərəkət istiqamətinin sağına düşür. Bunu nəzərə alanda Şövkətdən şübhələnməmək mümkün deyil. Yeri gəlmişkən deyim ki, meyiti bir nəfər sürməyib. Müstəntiq dedi. Daha doğrusu heç sürməyiblər. Əgər sürsəydilər, şalvarın ətəyi toz torpağa bulaşardı. Elmar kişiyə qibdə ilə baxdı. Demək istəyirsiniz ki, oğlanı zibilliyə iki nəfər aparıb? Mənim fikrimcə hə. Bir neçə dəqiqə keçmiş Niva otelin qarşısında dayandı. Elmar yerə düşüb təşəkkürünü bildirəndə Firidun müəllim. Dəyməz dedi. Sonra gülə-gülə əlavə etdi. Onu da deyim ki, biz ikimiz birlikdə çox gözəl təhqiqat apardıq. Bəzi dedektiv filmlərdə kimi sanki bir-birimizi tamamlayırıq. Elmar gülümsəyib otelin girişinə tərəf yeridi. Düşündü ki, görəsən Seldan kənddən gəlibmi? Əgər gəlməyibsə, onun oteldə boş-boşuna vaxt keçirməsinə dəyməzdi. Nahardan sonra istintaqın gedişindən xəbər tutmaq üçün mütləq yenidən Firidun müəllimə baş çəkəcəkdi.